Müdafiə Naziri general-polkovnik Zakir Həsənov Türkiyənin yeni müdafiə ordusu generalı Yaşar Gülərə təbrik məktubu göndərib. Siz Türkiyə Silahlı Qüvvələrinin baş qərargah rəisi olarkən də Azərbaycan ordusunun təkmilləşdirilməsi və döyüş qabiliyyətinin yüksəldilməsinə dəstəyinizə səyirgəməmisiniz. Əminəm ki, Türkiyə Respublikasının milli müdafiə naziri olduğunuz müddətdə birgə fəaliyyətimiz yüksək səviyyədə davam edəcək. Azərbaycan və Türkiyə orduları arasında əməkdaşlığın daha da inkişafına və güclənməsi istiqamətində elan addımlara böyük töhfələr verəcəksiniz deyə Azərbaycanın müdafiə naziri qeyd edib. General polkovnik Zakir Həsanov xulusi aka r məktubunda isə birgə fəaliyyətə görə minnətdarlığını bildirib.